Hamınızı salamlayıram, əziz soydaşlar, dindaşlar. Ötən günlərdə vətənimizin bütövlüyünün və milli qürurumuzun, şərəfimizin bərpası üçün canından keçən şəhidlərimizin sayları və kimlikləri açıqlandı. Bugünkü video çıxışda millət olaraq, cəmiyyət olaraq şəhidlərimizə olan vəfa borcumuzdan və şəhid qanı ilə növbəti dəfə suvarıldıqdan sonra daha da müqəddəsləşən vətən qarşısındakı bundan sonraki məsuliyyətimizdən danışmaq istəyirəm. Deməli, qurban gedən fədainin qanının dəyəri, qurban getdiyi amalın dəyəri və o qan sayəsində qoruduqlarının və əldə etdiklərinin dəyəri ilə ölçülür. Tarixdə elə fədailər olub ki, uğruna qurban getdikləri nahaq məram üzündən həm qanları hədər olubdu, həm də xalqlarına və insanlığa fəlakət gətiriblər, sayları çox olsa da belə. Məsələn, Hitler ideyası uğruna vuruşub qurban gedən almanlar xalqlarına fəlakət və utanc gətirdilər. Məramları da yaşamadı, özlərindən sonra şıqlı xatirə də qoymadılar və bununla da qanlarını hədər edib ucuza satdılar. Amma tarixdə elə fədailər də olub ki, sayları az olsa da haqq məram uğruna qanlarını o qədər baha satıblar ki, millətlərinin, ümmətlərinin, hətta insanlığın müqəddəratına töhfə verə biliblər. Məsələn, ulu əcdadlarımızdan Göytürk şahzadəsi Kürşad əsir edilərək Çinə gətirilib yerləşdirilmiş Göytürk xalqını əsarətdən azad eləmək üçün 40 yarəni ilə birlikdə diri gözlü ölümə gedib Çin imperatorunun sarayına hücum etdi. Məqsədi imperatoru əsir alıb Göytürk xalqını azad eləməyə məcbur eləmək idi. Qeyri-bərabər döyüşdə yüzlərlə Çin əsgərini öldürdükdən sonra həlak olsalar da, bu ağlasığmaz, çılğın cəsarətləri ilə Çin xanədanının canına elə bir qorxu saldılar ki, bir müddət sonra xanədan bu təhlükəli, üsyankar xalqdan qurtulmaq üçün onları döyüşsüz azad eləyib bu bəlanı başlarından soğumaq qərarına gəldilər. Nəticədə bu 40 fədai qanlarını o qədər baha satdılar ki, həlak olsalar da, o qan sayəsində öz xalqlarının azadlığını satın aldılar. Qanlı baha satan fədailəri misal göstərərkən şəhidlər sərvəri İmam Hüseynin adını və məramını yad etməyə bilmərik. 72 nəfərlik az salı sadiq yarəni ilə çox milli şər ordusuna əyilmədən, zalim və namərd Yezidə beyyət etmədən, haqqın, xeyrin, İslami dəyərlərin təmsilçisi və siması olaraq nahaqqın, şərin, zülmün siması və təmsilçisi olan Yezidə öz təmsil etdiyi dəyərləri tapdatmadan, çeynətmədən, ləkələtmədən, zalım Yezidə İslamı öz siyasi məqsədləri və hökmranlığı üçün istismar edib, təhrif edərək dəyərsizləşdirməyə imkan vermədən, gələcək nəsillərin, belə deyək, həqiqətə susamış təşnələrinə İslami dəyərlərin gözü bulanmamış bir həqiqət çeşməsi qalsın deyə, gəlib çatsın deyə şərəfli, hətta füsunkar bir şəhadətlə şəhid oldu və baxın, bir nəfər öz qanını nə qədər baha sata bildi. Bu nə gözəl bir ölümdür ki, onunla nə qədər dəyər bütün insanlıq üçün diri qaldı. Gələk öz xalqımıza, o xalqa ki, canını millətinin azadlığına qurban edən Kürşadla eyni soydan, canını dininə qurban edən İmam Hüseynlə eyni dinləndir. O xalqa ki, milli kimliyidə, dini kimliyidə şərəfini canından üstün tutmağa əmr eləyir. Gələk Azərbaycanın Kərbəlasına, Qarabağ adlı haqq savaşının fədailərinin qanının dəyərinə və onların qanı sayəsində əldə etdiklərimizə. Əgər yadınızdadırsa, milli oyanışımız, milli birliyimiz Tovuz döyüşləri şəhidlərini, xüsusilə də Polad Həşimovun qanı ilə başladı. O mübarək şəhidin bərəkətli qanı dünyanın hər yerində xalqımızı ayağa qaldırıb birləşdirdi. Birliyimiz iqtidarda qətiyyət, xalqımızda güc doğurdu. Qərar sahiblərinin qətiyyəti ilə xalqın gücü zəfər doğurdu. Beləliklə, şəhidlərimizin qanı xalqımızın birliyini təmin etdi. Birliyimiz isə yenə şəhidlərimizin qanı sayəsində zəfərimizi təmin etdi. Zəfərimiz isə həm vətənimizin bütövlüyünü, həm milli qürur və şərəfimizi, həm milli kimlik və milli birlik şüurumuzu təmin etdi. Hansı ki, millətimiz susuzluqdan çat-çat olmuş, sus torpaq suya susadığı kimi susamışdı bu sadaladığım dəyərlərə. Yəni, vətən müharibəsinin şəhidləri də Kürşadın yarənləri və Kərbəla şəhidləri kimi qanını baha satanların şərəfli karvanına qoşuldular. Qanlarının bahası isə cənnət vətənimizlə birlikdə qürurumuzun da düşmən tapdağından qurtulması və saymaqla bitməyən havadan, sudan daha çox möhtəc olduğumuz dəyərlərin millətimizə və gələcək nəsillərimizə qazandırılması oldu. Onlar qurban gedib vətən aldılar, bəhrəsini biz görək deyə. Qələbə qazandılar, bizi qalib xalq etdilər, onurunu nəsil bə nəsil biz yaşayaq deyə.
bizə milli özünü dərk, milli kimlik, milli birlik şuuru kimi dəyərlər qazandırdılar. Hansı ki bu dəyərlərlə bir bütün olmamız nəinki Azərbaycana, bütün Türk dünyasına bir-birinin ardınca bir-birindən xeyirli zəfər və yüksəliş qapıları açacaq. Onlar bizim gələcək nəsillərin qarşısında öhdələrinə düşənləri elədilər. Vətənə, millətə olan namus borçlarını ödədilər. Bəs bizim onlara olan namus borcumuz, vəfə borcumuz nədir? Onların qarşısında, onların qanı ilə suvarılmış vətən qarşısında öhdəliyimiz və məsuliyyətimiz nədən ibarətdir? Şəhidlərimizin valideynlərinə övladlıq, övladlarına valideynlik və qardaşlıq, adlarının, əməllərinin, xatirələrinin əbədləşdirilməsi, unudulmaması və unutdurulmaması işimizin çox vacib, olmazsa olmaz tərəfidir, düzdür. Amma əsas işimiz onların qanı sayəsində qazandığımız dəyərləri diri və uca tutmaq, o dəyərləri yerə düşürüb ziddinə davranmaqla fədalərimizin qanını hərə öz payına hədər etməməkdir. Bu nə deməkdir? Misallarla aydınlaşdıraq. Məsələn, bayaq dediyim kimi, onların qanı bizi birləşdirdi. Bizdə milli həmrəylik, birlik şuuru adlı dəyəri diriltdi. Deməli, bu birliyi pozmamalı, bu dəyəri yerə düşürməməli, onu uca tutub keşiyində durmalıyıq ki, onların qanı hədər olmasın. Kimsə düşünə bilər, mən sıradan bir insanam, mən kiməm ki, bu boyda millətin birliyini poza və yaxud da o birliyin keşiyində dura biləm. Elə deyil. Səndən tələb olunan qohum olaraq tayfanda, dost olaraq çevrəndə, məsləki olaraq iş kollektivində əlinin ərkinin çatdığı, sözünün keçdiyi, gücünün yetdiyi ortamda birliyi, həmrəliyi, mehribanlığı diri tutub onun keşiyində durmaq, fitnə fəsadın, bölünmənin, parçalanmanın da qarşısını almaqdır. Sənin imtihan meydanın, sözünün keçdiyi, gücünün yetdiyi, ərkinin çatdığı meydandır. Hərənin öz ölçüsünə görə meydanı olduğu kimi, hər məslək sahibinin də öz səlahiyyət meydanı var. Səhiyyədə, təhsildə, icra qurumlarında, güc qurumlarında, müxtəlif idarələrdə, şirkətlərdə, görəvlərdə, məslək və peşələrdə olanlar, güc, nüfuz, hörmət, imkan sahibləri, sıravi fərdlər olaraq hər birimizin öz imtihan meydanında haqqın, ədalətin, birliyin, həmrəyliyin, əxlaqın, ləyaqətin keşiyində fitnə fəsadın, haqsızlığın, əxlaqsızlığın isə qarşısında olmağımız şəhidlərimiz qarşısında vəfa və namus borcumuzdur. Kim bu dəyərləri öz imtihan meydanında yerə düşürsə, qələbəmizin, millətimizin, vətənimizin qurbanları olan şəhidlərimizin qanını öz payına hədər etmiş sayılır. Çünki qurban gedən fədailərin dəyəri onların uğruna qurban getdikləri cəmiyyətin dəyəri qədərdir. Hər birimiz bu sualı özümüzə və bir-birimizə verə bilərik. Məyər bizim bir-birimizlə didişəcəyimiz, bir-birimizin haqqını yeyəcəyimiz cəmiyyət üçünmü? Haqsızlığa, həyasızlığa, əxlaqsızlığa biganə qalacağımız cəmiyyət üçünmü? Bir-birimizin dərdinə, sərinə duyarsız olacağımız cəmiyyət üçünmü qurban getdi o qədər can? Əgər bir bayrağın kölgəsində ədalət və mərhəmət olmasa, əxlaq, mənəviyyat, ləyaqət gözətilməsə, o zaman o bayrağın ucalarda olmağının nə mənası var? O zaman o bayraq ucalarda olsun deyə qurban gedənlərin qanları hədər olmurmu? Gəlin şəhidlərimizin qanlarını hədər etməyək. O qurbanlara layiq cəmiyyət olmaqla onları baha tutaq. Onların qanı ilə suvarılmış bu vətəni müqəddəs bilək. Vətən kəlməsinin isə mənim üçün ən gözəl açıqlaması görüşlü şairimiz Rüstəm Behrudinin çox sevdiyim və həmişə təkrar etdiyim vətən şeirinin sonundakı bu iki misradır. Bir də vətən sənsən, vətən mənəm, vətən bizik, yaddaşlara yazın bunu. Təmənnasız, əgər bizə yarımasaq, vətənsizik, vətənsizik. Gəlin vətənsiz olmayaq ki, bu vətən üçün qurban gedənlərin haqqını ödəmiş olaq. Allah Türk İslam dünyasının, Azərbaycan dünyasının, millətimizin, ümmətimizin bütün şəhidlərinə qəni-qəni rəhmət eləsin və bizləri də vəfa sahiblərindən qərar versin. Allah'a emanet olun əzizlərim.